Axşamınız xeyir olsun, hörmətli, əziz xalqım, millətim, ən hörmətli müəllimlər. Bugün mən yenə öz çıxışımda ilk növbədə bizim çox hörmətli müəllimlərimiz barədə açıqlamalar verəcəyəm. Belə ki, müəllim adı doğrudan da nüfuzlu addır. Ömür boyu müəllim, hamı müəllim deyib. Müəllim bir gün ama müəllim simasını o qədər alçaldıblar. Müəllimin adına o qədər qala ləkələr yaxırlar. Müəllimi hörmətdən salıblar. Müəllimi izzətdən salıblar. Ayıbdır. Belə olmaz. Bu son, mən sizə deyim ki, hardasa 10 il müddətində artıq tamamilə müəllimlər hörmətdən düşüb. Müəllimləri daha heç kim saymır. 5-10 məmurların özlərinə yaxın müəllimləri adlarını çəkirlər. Amma kasıb-küsub müəllimlər ortada iki batır. İndi o günləri, hələ çıxışımdan qabaq onu deyim ki, dünən yox sıra gün 13-cü kanalda təkcə görün boydan 50 nəfər müəllim deməli, Nazirlər Kabineti qarşısında aksiya keçirdi. Nədən? Hansı ki, 50-si də sertifikasiyadan kəsilib. Əsas da Gəncə Şəhər Təhsili Müdürü Anar Qədəməliyevdən onun əmizadəsi, kadrların müdürü Azər İbrahimovdan şikayət edirdilər. Və orada Borsunlu Kənd Məktəbinin bir müəlliməsi yeri gəlmişkən deyim ki, xəyalı müəllimə. Ən çox şikayəti Azər İbrahimovdan idi. Deyir Azər İbrahimov da bana dedi ki, gidin, har ürəyinizi şikayət edin. Bizim arxamız var, biz heç kimlə qorxmuruq. Həmişə mənim dediyim sözlər. Budur əsas məsələ. O da tələb edirdi ki, xahiş edirəm, araşdırın, görək bu Azər İbrahimov kimdir. İndi mən nə araşdırmaq? Mən Gəncənin canlı ensiklopediyası. 50 ilə yaxın Gəncə təhsilində ömür sürmüş, can çürütmüş bir adam. Qoy mən deyim də, müəllimə əgər mənə qulaq asarsa, qoy müəllimə də bilsin. Bəli, mən araşdırmışam. Azər İbrahimov, Anar Qədəməliyev kimdir? Xanım, müəllimə 1994-cü il Gəncədə dövlət çevrilişini birbaşa törədənlərin tör-tökündürərdi. Bunlar bu dövləti istəyə bilməzlər. Bu dövləti, bu milləti prezidenti sevə bilməzlər. Bunlar qəsdən örgədilmiş formada Gəncəyə gəliblər. İndi, hörmətli müəllimlər, məni bircə şey maraqlandırır yenə. Bax, mən ki bu qədər faktlarla, real faktlarla çıxış edirəm, deyirəm ki, ay cəmaat, budur, ay məmurlar, budur, Gəncədə təhsil ölüb, yoxdur. Anar Qədəməliyev korrupsiya içində boğulur. Hər addımı korrupsiyadır. Gəncə şəhərini alverə döndərib, bazara çevirib. Bəli, o nə tər ki, Məşədibad demişkən, əvvəllər Gəncəyə ticarət şəhəri kimi baxırdılar. Yenə delədi Məşədibad demişkən. Büyünləri Gəncədə, bəli, bankirlər ancaq bank fəaliyyətindən, təhsildə bank fəaliyyətindən məşğuldur, təhsil fəaliyyətindən yox. Ona görə də Anar Qədəməliyev Gəncə Təhsil İdarəsində əl avtomatlı polislər saxlayır. Müəllimləri qabağına əl avtomatlı polislər çıxır və yeri olmalı da. Və bu boydan milyonlar pul qazanırlar, birdən bunların canı çıxır, bunları öldürərlər. Bax, budur məsələ. İndi nədir? Bəs niyə onda bizim hörmətli, tanınmış məmurlarımız bu işlə məşğul olur? Kimlər mənə müəllimlər deyir? Hamı nə yazır? Nə şikayət edir? Qardaş, yuxardan baxmırlar. Elə bir dənənə örgəniblər ki, tədbir üçün Təhsil Nazirliyinə göndərsinlər. Orada da bir Rəşad Xanlarov var. Şablon cavablar yazır, hamını susturur. İndi mən açıq deyirəm, qorxub çəkinmədən deyirəm, da mənim qorxacağım gedibdir. Da mən axsaqqal adamam, xəstə adamam. Mən indi bir məsələni deyim, ekspert kimi. Üzümü tuturam, prezident administrasiyasında
Süleyman İsmailova. Bəsdir ta vətəndaşların ərzə şikayətlərini yandırdın, cırdın, tulladın və yaxud da istənilən yeri göndərdin təhsil nazirliyinə. Üzümü tuturam Sabir Nuriyevə, üzümü tuturam Fərəx xanım Əliyevaya, üzümü tuturam hörmətli bizim Zeynal müəllimə. Ay qardaşlar, ay başınıza dönüm. Ayıbdır, bəsdir. Yaxşı, bu Gəncə şəhərinin ömür boyu icra hakimiyyətinə prezident administrasiyasından kurator inspektor olub. İndi mən bilmirəm, əvvəllər var idi, indi bilmirəm kimdir o adam. Məsələn, mənim yaxşı adımdadır ki, mən 2003-cü ildə Heydər Əliyevin vaxtında bircə kəlmə Heydər Əliyevə məktub yazmışdım. Prezidentin kurator inspektoru o vaxt adı da yadımdadır. Ramiz Muxtarov gəldi məndən görüşdü. Söhbət elədi, ətraflı. İnandırım sizi o söhbətin qarşısında böyük bir qlobal məsələnin qarşısına aldıq. Həmin məsələni Heydər Əliyev də bildi. İndi qardaş, kurator eşitmir bunları. Bu adlarını çəkdiyim adamlar Zeynal Nağdaliyev. Bəyək familiyası yadımdan çıxmışdı. Bəyəkşi, bunlar eşitmir. Bu demir ki, ay kurator, indi bilmirəm kimdir. Bu Gəncə ilə bir maraqlan, bir tapın o İlham müəllimi. Görün, bu nə məsələlərdir. Gəlin, bizə məlumat verin. Samir Nur, amma əksinə mən İlham müəllim telegrama vurur, telegramama cavab gəlmir. Deməli, özünüz buna şərait yaradırsınız. Ona görə də Anar Qədiməliyev cəzasızlıq şəraitində Gəncədən nə desən eləyir. Da bütün qohum əqrabası hamısını yığıbdır regional təhsilə. Regional təhsildə ailə adam yoxdur. İdi Mavin ki qoyub, deməli, Rövşən Kərim adında cavan bir uşağı. 35-36 yaşı var deyir. Tanımıram. Deməli, bankdan gətir, akses bankdan. Bu adamın anası, xalası, batısı. Üçü də Gəncədə 8 nömrəli məktəbdə işləyir. Məktəbi bunlar idarə edir. Direktori bunlar idarə edir. Məktəb bunların əlindədir. Necə? Deməli, Rövşən Kərimovun anası Moskvada yeyintin üstünü qutarıb. Moskva yeyintin üstünü. Amma 8 nömrəli məktəbdə coğrafiya dərs aparır. Xalası Şəlalə. Texnologiyanı qutarıb. Kişi. Gəncə tikiş fabrikində işləyib bir müddət. İndi gəlib 8 nömrəldə müəllimə işləyir. Uzun müddətdir. Eyni qaydada bu adam keçən dərs ilində də 5-ci siniflərdə mülkün müdafiə dərs aparır. Ayaq adamdan belə şey olar. Yuxarı siniflərdə də əmək dərs aparır. Bütün müəllimlərin, aşağı sinif müəllimlərin dərslərini məcbur alıb bunlara verirlər. Batısı mətanət. İngilis dili müəllimidir, bütün fakültetin məşğələlər, ev dərslərini, hamısını buna veriblər. İndi fikir verin. Göygöl rayon təhsil şöbəsinin müdürü Elnur Qasımov 22-ci ildə regional yaranandakı Göygölə marim müdürü təyin olunub. 8 nömrənin direktoru idi. Orada bunun adına dərs olub. 4 saat dərsi 1 il Elnurun adına yazıblar. Güya 8 nömrəli məktəbdə coğrafiya dərs aparır. Amma Elnur bir dəfə də olsun məktəbə gəlib dərs deməyib. Nətər gəlsin? Göygöldə marim müdür işləyir. İndi ona görə də deyil əsət deyil. Mən deyəndə ki, Anar Qədiməliyev nə istəyir onu eləyir də. Ürəyindən nə keçir onu həll eləyir. İndi siz təsəvvür edin ki, Anar Qədiməliyev o nətər ki, məktəb direktorları vəzifələrini vakanta çıxartmır. Gözləyir ki, pullu adamlar gəlsin, təhsilin işçiləri də 3 yerdə işləyirlər. Nətər keçən zəvər dedim, 29 nömrəli məktəbin direktori, həm direktordur, həm metodistdir, həm 5 nömrəli də dərs deyil. Eyni qaydada 8 nömrəli məktəbin direktori Aynur müəllimə. Qadan alım, həm metodistdir, işte, həm dərs apalır, həm də 8 nömrəli məktəbin direktoridir. Eyni zəvər, amma heç diagnostikadan da keçməyib. Bu nə? Bu korrupsiyadır bunlar. Bunun birini deyim, ikisini deyim. Hamısı korrupsiyadır. Ona görə də, bəli, heç kim heç nəyə baxmır. Bundan əlavə,
metodist var. Fizik adına metodisti. Gönderip 32 nömrəli bahçıya müdür. Aykadan alıp fizika müəlliminin bahçı müdürünün nəşi qalıb. Bunlar məktəbə qədər təhsil bilir. Mən yenə deyirəm. Deyiləsiz sözlər çoxdur. Sadəcə olaraq sizi yormaq istəmirəm. Mən bircə adlarını çəkdiyim məmurlardan xahiş edirəm. Aqsaqqal kimi, bir dövlətə xidmət edən adam kimi siz dövlətə xidmət edirsiniz, prezidentə xidmət edirsiniz, yoxsa Anar Qədməliyev kimi, Emin Abdullayev kimi düşmənlərə xidmət edirsiniz? Hansına xidmət edirsiniz? Durun deyək biz işimizi bilək. Və mənə bir adam onda zəng eləsin ki, hörməti ilə müəllim, xarj eləm danışmayayım. Mən bilim ki, görüm siz kimə xidmət edirsiniz. Eyni qaydada təhsil naziriyində Orxan Abbasov. Qaynanası Bakı Dövlət Universitetinin jurnalistikasını qutarıb 31 nömrəli məktəbdə idman müəllimidir. Qaynatası Məzahir Rəhimov. Eldar Əzizov Bakı şəhərində bacısı. Yaxşı bilir. Dələduzun üstündə Gəncə şəhəri icra hökumətinin şöbə müdürlüyündən qovaladı, tutuldular. 300 mindən çox cəmaatı buladı. İndi hardaysa cəyarışdı kürəkənin hesabına. Gəncədə fizika riyazi təməllü məktəbdə, liseydə direktor mavini. Mən bu belə şeylər olur. Qadan alım, mən xahiş edirəm. Bir nəfər ağıllı məmur tapılmır ki, bunlardan məşğul olub, bunları belə qarşısına alsın. Mən, yoxsa Gəncədə mən sizə deyirəm, çox qorxulu gələcəkdə təhlükəli vəziyyətlər gözləyir. Xahiş edirəm, bu məsələlər barədə tezliklə ciddi tədbirlər görülsün. Mənim sözlərimi ölkə rəhbərinə çatdırın şəxsən. Minnətdaram, sizə təşəkkür edirəm.